Salam uşaqlar, 8-ci dərsimizin izahını verirəm. Deməli, ötən dərsimizdə biz şriftlərin formatlanması, yəni tək-tək hərflərin, tək-tək simvolların formatlanmasından danışmışdıq. Bu dəfəki dərsimiz abzasın formatlanmasıdır. Abzasın formatlanması, yəni biz artıq bütün abzaslarla işləyəcəyik. Bax, bizim mövzumuz hal-hazırda mənim açdığım Word faylında iki abzasdan ibarət bir sənəddir. Abz şriftləri formatlayarkən ən çox Home-da Fonta müraciət edirik. Abzasların formatlanmasında isə Home menyusunda Paraqraf Lint qrupuna müraciət edəcəyik. Yəni Paraqraf Lint qrupu daha çox abzaslarla işləyir. E, dərslikimizdə abzasların düzləndirilməsi. Bax bu 4 düymədən danışlıq 1 2 3 və 4. Bu 4 düymədən danışılıb. Birinci bu düymə, bu düymənin adı sola düzləndirmədir. Uşaqlar, bax düymənin özünə fikir versəsiz görərsiz ki Bu düymədə sanki mətnin sətirləri sol tərəfdə dümdüz, sağda çıxıntılar var. Bax, sağda bir sətir uzundur, bir sətir qısadır. Deməli, ona görə sol tərəf düz olduğuna görə bu düyməyə adını qoyublar sola düzləndirmə. Bax, seçdiyin mətnimizi sol tərəfdən dümdüz elədi. Bax, sol tərəfdən, yəni e, nə deməkdir bu? Bağım, s, v, u hərfləri bir düz xətt üzərindədir, bir sıradadır, amma respublikasının, şəhər, görürsüz hər sözün bitdiyi yer fərqlidir. Çünki bu soldan düzləndirmədir. Gəlin sağdan düzləndirməyə baxaq. Sətir abzasını sağa düzləndirmə düyməsini basırıq. Kursor abzasının önündə də saxlaya bilərik, abzası seçədə bilərik. Gətirirəm, bax bu isə sağdan dümdüz olacaq. Görəndikmi? Yəni sağ tərəfdə heç bir sətr e, çıxa bilməz, sol tərəfdə çıxıntılar olar. Bunun klavyaturadan vacibdir ki, gəlib bu düyməni basım. Klavyaturadan bunu Ctrl C düyməsi ilə də eləyə bilərəm klavyaturadan klaviaturanı açım mən. Klaviaturadan bunu control c yox, daha doğrusu control r. Yəni control r, r. Rings sözünün, yəni sol sözünün, e, ingiliscə sol sözünün baş hərfi ilə, yəni sözü seçdim, abzası control r. Baxın uşaqlar, sağ tərəfdə dümdüz, sol tərəfdə çıxıntılar oldu. Bu adlandı sağa düzləndirmə. İndi isə mərkəzə düzləndirməyə baxaq. Abzası seçirəm. Mərkəzə düzləndirmə bu düymədir. Klaviaturadan bunu Ctrl E ilə, amma menyudan isə bax gəlib bunun üzərinə basmaqla mərkəzə düzləndirə bilərəm. Baxın uşaqlar, sol və sağ hissədə çıxıntılar var, amma tam mərkəzdə hamsı dümdüzdür. Bir də var tam düzləndirmə. Bax tam düzləndirmən ə e, düyməsi budur. Piktoqram düymə budur tam düzləndirməyə. Klaviaturadan control j hərfi ilə eləyə bilərik bunu. Control j, bax controlu basacağıq və eyni zamanda j hərfinə bu e, adlanır justify, yəni tam düzləndirmə. Gəlin bunu da tətbiq eləyə baxaq. Abzasımı seçirəm və ya sadəcə kursoru gətirib abzasının əvvəlinə qoya bilərdim və bu düyməni basıram. Hər iki tərəfdə çıxıntılar yox oldu. Yəni tamamilə düzləndirmə, tam düzləndirmə adlandırılır. Abzasın düzləndirmə düymələrindən bu qədər. Dərsimizdə növbəti bir düymə isə abzasın sətirləri arasındakı məsafəni göstərən düymə idi. Abzasın sətirləri arasında məsafə. Uşaqlar, o bu düymədir. Baxın, yəni bu 1-ci abzasın 1-ci sətiridir. Və altda ikinci sətir var. 1-ci və 2-ci sətir arasında olan məsafəyə baxaq. Gəlin mən 2-ci sətiri biraz rəngləndirəm, sarı olsa daha aydın görünər. 2-ci sətiri məsələn seçirəm, rəngləndirirəm. Bax, 2-ci sətir ilə 1-ci sətir arasındakı məsafənin dəyişməyinə baxın uşaqlar. Abzasın sətirlər arasındakı məsafəni dəyişən düymə budur. Line and paragraph spacing düyməsi. Bak burda məsələn abzaslar sətirlər arasındakı məsafə 1 punkt. 1.15 punkt, 1.5, 2, 2.5, 3.0. Bax görürsüz abzasın sətirləri bir-birindən daha uzaq məsafədə olur. Deməli abzasın sətirləri arasında məsafə normalda 1.15 qoyuruq, yəni bu daha gözəl oxunur, amma yenə də e, Word-də yazı yazanda, yəni seçim sizindir. Sətirlər arası məsafəni dəyişən düymə bu düymədir. Düymənin adı nədir desə, line and paragraph spacing, yəni sətirlər və abzaslar. Bu təkcə sətirlər deyil, həmçinin birinci abzasla ikinci abzas arasındakı məsafəni də dəyişir. Bundan əlavə, paraqraf menyusunda hansı düymələr var başqa? Məsələn, bax bu düymə nəyi şeyə yaradır? Bu düymə abzasın, baxın, abzasın e, sol tərəfindəki, bax bu düymə abzasın sol tərəfindəki boşluğu təyin edir. Görürsüz, ox sağa doğru, yəni solda boşluğu saxlayıb abzası sağa doğru çəkir. Bu isə abzası əksinə sağ tərəf, sol tərəfə çəkir, sağdan boşluq saxlayır. Bax bu düymələrdə abzaslarla işləmək üçün olan düymədir. Və ya xoş, mən abzası seçib abzasın arxa fonuna rəng vermək istəyirəmsə, bax bu color düyməsi ilə abzasın arxa fonunu rəngləyə bilərəm. Uşaqlar, bax bu paraqrafla biz abzası format eləyirik. Amma font ilə şriftləri format eləyirdik. Bu qədər ə çalışın ə, videoya baxa-baxa kitabı oxuyun, yəni əvvəl videoya baxın, sonra dərslikdən oxuyun, ümid edirəm ki, başa düşəcəksiniz.